Salam. Hər vaxtınız xeyir olsun, əziz abituriyentlər, hörmətli izləyicilər. Gördünüz kimi abituriyent jurnalı yanamdadır. Tam 11 illik orta təhsil səviyyəsi üzrə buraxılış imtahanı üçün xəllər üzrə bizlərə təqdim olunan proqram və jurnalda dərj olunub. Riyaziyyat fənnini üzrə təbii ki, danışacağam. Yəni mövzuların adı burada qeyd olunub. Həqiqi ədədlər, kompleks ədədlər, qabaq 3-4-cü qruplarda olmurdu, amma indi var. Nisbətən asir faiz rasionall ifadələr, irasional ifadələri və itoman nəzəriyyəsi, birləşmələr nəzəriyyəsi, elementləri çoxluqlar, bir dəşənlilik tənliklər, tənliklər sistemi və bərabərsizliklər, sinslər funksiyalar və qrafiklər, trigonometrik funksiyalar, trigonometrik tənliklər, trigonometrik bərabərsizliklər, bəlli qabaq 3-cü 4-cü qruplarda olmurdu, amma bu il var, e, jurnalda adı çəkilir. Hər halda ola da bilər, olmaya da bilər. E, Üsül loqarifmik funksiyalar, üsloqarifmik tənliklər, e, bərabərsizliklər də qabaq 3-cü 4-cü qruplarda xeyr, olmayıb loqarifmik bərabərsizlik adı çəkilir. Törəmə və onun tətbiqləri burada bitti. Gördüyünüz kimi, ibtidai funksiya və inteqralın adı çəkilmir. Hansı ki, qabaq biz onu 3-4-cü qruplara öyrədirdik. Hər halda vaxtla əlaqədardır. Bu belə. İndi həndəsədən ən sadə həndəsi fiqurlar, dairə, üçbucaqlar, dördbucaqlılar, çoxbucaqlılar, fiqurların sayı, koordinatlar, üsul hərəkət oxşarlığı, vektorlar, xəzada düz xətlər və müstəvilərin qarşılıqlı vəziyyəti, hansı ki, burada Yəni bu mərsədən 3-4-cü qruplara heç sual gəlməyib indiyə qədər. Ə, sonra çox izlər, onların səthi və həcmi, hırlama fiqurları, onların səthi və həcmi bu qədər. İndi hörmətli izləyicilər, mən ə, başqa bir məqama toxunmaq istəyirəm. İndi bildiyimiz kimi 4-cü qrupların riyaziyyatı 3-cü qrupların riyaziyyatına nisbətən, 2-ci qrup riyaziyyatı isə 1-ci qrup riyaziyyatına nisbətən daha çətin gələrdi. Bəli, bu belə idi. Amma bu il bildiyimiz kimi 3-4-cü qruplar eyni suallar imtahanı deklər. Mən bu videoda bir ikinci qrupların adını çəkmirəm. Xeyr, 3-4-cü qruplar tərəfindən danışıram, hörmətli izləyicilər. Niyə bu belə olmalıdı? Niyə? Axı 3-cü qrup abituriyent tamamilə humanitar bir sahənin insandır. 4-cü qrup abituriyent fizika, kimya, dəqiqliliklər. Ağlıq onun riyaziyyatı bildiyi qədər üçüncü qrup abiturient qavramır. Axı onun onların qəbul elədiyə qədər qəbul eləyə bilmir, gücə çatmır. Təkrarlayıram, o tamamilə humanitar bir sahənin insanıdır. Nə dərəcədə doğrudur? Onlar niyə eyni səviyyə imtahanı sualları verməli idi bu il? Axı qabaqlar ilə değildi hörmətli izləyicilər. Bu bir İkinci bir məqam. Bildiyiniz kimi din buraxılış imtahanı üçün sınaq imtahanı aparmadı, amma onlayn sınaq imtahanı apardı və məndə öz kanalımda zəhmət çəkdim suallar bir-bir təqdim etdim. Halal xoşunuz olsun. Sadəcə burada bir məqama toxunmaq istəyirəm. Gördüyünüz kimi bax burada birləşmələr nəzəriyyəsinin elementlərində yarımbaşlıqlar var, amma Nyupton binomunun adı təkilmir. Bəli, çəkilməli idi. Niyə? Bəs bütün ə, yarımbaşlıqlar var. Niyə onun adı yoxdur? Ax statсынаq onlaynında var idi. Var idi. Şəxsən özüm təqdim etmişəm binama aid bir sual. Əslində olmamalı idi. Olmamalı idi. Yaxşı varsa, niyə onda jurnalda adı çıxab olunmuyor? Niyə adı yoxdur onun jurnalda? İndi mən bu jurnalda dərz olunmuş proqrama nə dərəcədə inana bilərəm? Bəlkə inteqrallı da gələcək. Bilmək olmaz, əziz abonentlər. Kimədiram. Proqram bir kenara. Mən 3-cü qrup abituriyentlərindən danışıram. Hörmətli din, əziz abituriyentlər, hörmətli izləyicilər, əziz valideynlər. 3-cü qrup abituriyent 4-cü qrup abituriyentlə eyni səviyyə imtahanı verməməli idi. Bu qədər. Sizə uğurlar.